qlobal iqlim dəyişikliyindən danışacağıq. Xoş gördük, hörmətli tamaşaçılar. Qonaqlarımız Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva, Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun direktor müavini Məhərrəm Həsənov, BMT-nin İnkişaf Proqramının Ekoloji Proqramlar üzrə koordinatoru Çingiz Məmmədov və müstəqil ekspert Məhərrəm Mehdiyev. Xoş gəlmişsiniz, hər birinizi salamlayırıq və əgər biz qlobal iqlim dəyişikliyindən danışırıqsa, mən istəyərdim söhbətimizə başlamazdan əvvəl bir epizodu izləyək. Bu epizod ötən ilin oktyabrından başlamış və dünyanı narahat edən bir məsələdir. Söhbət təbii ki, Avstraliya meşələrindəki yanğından gedir. Əvvəlcə bir epizodu izləyək, daha sonra söhbətimizə başlayacaq. Bəli, episodu istədiyim, ümumiyyətlə, hər biriniz bu sahənin mütəxəssislərisiniz və son 3 ayda aktiv müzakirə olunan bir məsələdir və öz mənsubiyyətindən asılı olmayaraq, yəni elmi cəmiyyənin nümayəndəsi olub-olmamasından asılı olmayaraq, hər kəsi narahat edən, hər kəsi maraqlandıran və sosial şəbəkələrdə aktiv paylaşılan bir məsələdir və elə ona görə də biz bugünkü müstəvimizə, müzakirə müstəvimizə məhz bu məsələni çıxarmışıq. Ümumiyyətlə, rəsmi məlumatlara görə 5 milyon hektardan artıq meşə sahəsi məhv olub. Bu təkcə Avstraliyaya aid olan bir məsələ deyil. Bu, həm də dünyanın meşə fondunun qırılması deməkdir, dünyanın ekoloji vəziyyətinə göstərən bir təsir kimi biz bunu qiymətləndirə bilərik. Eyni zamanda bugün Ümumdünya Meteorologiya Təşkilatının hesabatına görə, yəni onlar bir narahatlıq ifadə elədilər və qeyd elədilər ki, artıq Cənubi Amerikanın 5 kilometr hündürlüyündə bir tüstü buludu yaranıb və əgər yağıntı olarsa, bu insanlara, eyni zamanda ekoloji sistemə, aqrar sahəyə çox ciddi bir fəsadlar törədə bilər və bu mənada belə bir anlam yaranır ki, ekoloji məsələlərin bəlkə də inzibati sərhədləri var, bu hansısa ölkənin daxilində baş verə bilər. Lakin bunun təbii sərhədləri yoxdur. Yəni, dünyanın bir hissəsində baş verən fəlakət digər hissəsinə birbaşa təsir göstərir. Ümumiyyətlə, bunun səbəbləri nədir və biz səbəbləri gördük, nəticəni görürük. Bu səbəblərin aradan qaldırılması üçün ölkələrin üzərində düşür və beynəlxalq əməkdaşlıq necə qurulmalıdır? İlk növbədə istəyərdim məsələyə bu kontekstdən yanaşaq. Mərhəm, sizdən başlayaq. Buyurun. Çox sağ olun. Həqiqətən də çox əhəmiyyətli bir mövzuya bugün biz bu verilişi hərs edirik. Həqiqətən də Avstraliyada olan bu, belə deyək, faciə bizi narahat edir və iqlim dəyişmələrinin demək olar ki, təzahürlərindən biridir. İndi dünya ictimaiyyəti hamı iqlim dəyişmələri mövzusunu müzakirə edir, siyasətçiləri bu mövzu narahat edir, adi insanları narahat edir. Problem ondan ibarətdir ki, həqiqətən də iqlimin dəyişməsi artıq reallıqdır və biz öz gündəlik həyatımızda iqlim dəyişmələrinin təzahürləri ilə üzləşirik. Bu, nəinki Avstraliyada, yadınızdadırsa, yayın isti dövründə Azərbaycanda da müəyyən dövrlərdə yanğınlar baş verirdi. Düzdür, Azərbaycanda olan yanğınlar sırf antropogen, yəni insan faktorunun nəticəsində olan yanğınlar idi. Lakin onların davamiyyəti, artıq bu, iqlim faktoruna bağlı olan bir məsələdir. Yəni, hava şəraitindən asılı olan bir məsələdir. İsti, quralı, yəni bu faktorlar... İsti, quralı tamamilə doğru, isti günlərin sayı artmaqdadır. Və bunu həm Elmlər Akademiyası ilə birgə apardığımız tədqiqatlar onu göstərir ki, son 10 illiklərdə havanın orta temperaturu Azərbaycanda yüksəlir. Düzdür, bu müxtəlif regionlarda fərqli göstəricilərdir. 0,3 dərəcə 1,4 dərəcəyə qədər orta temperatur artır. Lakin bilirsiniz, insanlara bu rəqəm cüzi göstərici kimi görsənə bilər, amma biz gündəlik məlumatları təhlil etsək, 35 dərəcədə yüksək olan, temperatur yüksək olan günlərin sayı artır. Və biz müqayisəli təhlillər aparırıq 1961-90-cı illərlə müqayisədə, 5 dəfəyə qədər bu günlərin sayı artmaqdadır. Yəni, quraqlıq dövrü, onun həm davamiyyəti,
həm intensivliyi artmaqdadır. Buna görə də belə bir risklərlə biz daha tez-tez qarşılaşırıq. Bu məsələyə baxdıqda, ümumiyyətlə, biz bir neçə bundan əvvəlki verilişdə də məhz bu məsələyə toxunmuşdur. Məhərrəm müəllimin iştirakçılarından biri idi. Həmin o verilişdə belə bir fikir səsləndi ki, ümumiyyətlə ötən əsrin bəlkə də 80-ci illəri, 90-cı illərinə qədər bu məsələ ilə yalnız elm ictimaiyyəti məşğul olurdu. Yəni bu elmi araşdırmaların mövzusuydu. Amma hazırda bu artıq dünya planetin, yəni hər bir sakininin narahat edən bir məsələ kimi ortaya çıxmalıdır. Əks arqumentlər də var. Bilmirəm, əks arqumentlər nə dərəcədə əsaslıdır. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, planetin mövcudluğu tarixində müxtəlif dövrlərdə, buzlaşma dövründə olduğunu qeyd edirlər, istiləşmə dövründə olduğunu qeyd edirlər. Bu, həmin o hissələrdən biridirmi? Yoxsa bizim o qeyd etdiyimiz planetin orta illi temperaturunun artımı məhz elə qlobal iqlim dəyişikliyidir? Məhərrəm, buyurun. Deməli, auditoriyanı salamlayıram və hörmətli tamaşaçıları da salamlayıram. Həqiqətən iqlim dəyişmələrinə veriliş həsr etmək və bu barədə əhalini marifləndirmək çox böyük, yaxşı və təqdir olunması bir işdir. İqlim dəyişmələri bir prosesdir ki, bu bütün planeti əhatə edir və burada heç bir ölkə, heç bir kəs ondan kənarda qala bilməz. İndiki dövrün ən aktual məsələsi dediniz ki, Avstraliyada meşə yanğınlarıdır. Və bundan bir qədər əvvəl də Amazon ovalığında böyük meşə yanğınları müşahidə edilmişdi və iş elə gətirdi ki, hətta Braziliyanın dövlət başçısı kənar dövlətlərdən kömək almaqdan belə imtina etdi və nəticədə çox böyük meşə sahəsi yanıb məhv oldu və bir şey yadda saxlayaq ki, ekvatorial meşələr yer kürəsinin ağciyəri adlanır. O mənada ki, o yer kürəsini oksigenlə təmin edir. Və bu yanğınların səbəbini bir qədər aydınlaşdırmaq lazımdır. Adətən burada iki səbəb özünü büruzə verir. Birinci, təbii səbəblərdir ki, bu, məsələn, Avstraliyada indi niyə olur? Çünki Avstraliyada indi yay fəslidir, yəni ilin isti dövrüdür və temperaturun yüksək olması təbiidir, yağıntıların az olması təbiidir və burada yanğınların təbii halda başlanması gözlənilən bir haldır. İkinci hal isə burada təbii ki, antropogen amillərdir. Və bu, Umayra xanım dediyi kimi, bizdə də müşahidə edildi yayda. Yəni, bu yanğınlar bəs hansı fəsadlara gətirib çıxarır? Birinci növbədə atmosferin tərkibini xeyli dəyişir. Məsələn, bir zamanlar deyək ki, atmosferin tərkibində karbonun miqdarı 0-dan %30% hesab edilirdisə, artıq indi 0-dan %32-34%-dən söhbət gelir. Və bunun bir səbəbi də məhz həmin yanğınlardır və indi düzdür, informasiya, kütləvi informasiya vasitələri çox çevikdir və hər hansı bir ərazidə baş verən hadisə haqqında vaxtında informasiya verir və biz bu informasiyaları vaxtında ala bilirik. Mən çox üzr istəyirəm, yəni qlobal iqlim dəyişikliyi belə bir təəssürat yarana bilər ki, ancaq yanğınlarla müşahidə olunur. Yəni təkcə yanğın deyil, yəni son 10 illərdə planetdə bu qasırğalar, fırtınalar filan, bu da həmin o tərkib hissəsidir. Bəli, ümumiyyətlə bu yanğınlar bir amildir. Bundan başqa axı, deyək ki, atmosferin çişlənməsi, yəni sənaye müəssisələri vasitəsilə çişlənməsi, atmosferdə müxtəlif istilik effekti yaradan qazların miqdarının artması, bu özü çox böyük fəlakətdir. Bu gətirib bir qədər sonra bir zamanlar belə bir ifadə işlədilirdi ki, bəlkə indi də elədi, Yaponiyada avtomobillərin hərəkətini tənzimləyən polis işçiləri əleyhqazla dayanırdılar. Yəni, o qədər avtomobillər zəhərləyirdi. İndi bu dünyanın hər yerindədir. Yəni, indi Bakını da götürsək, haradasa 700-800 min avtomobil əgər bir gündə hərəkət edirsə, bu təbii ki, atmosferin çişlənməsində gətirib çıxaracaq, sözsüz. İkinci, digər amillər, digər fəsadlar nə ola bilər? Belə istiliklər nəticəsində temperaturun yüksək olması quraqlıqlara səbəb olacaq təbiidir. Və bu zaman, deyək ki, külək eroziyası nəticəsində havada tozun miqdarı artacaq. İndi auditoriyanın da, tamaşaçıların da yadındadır ki, 19-cu ilin yayında, 18-ci ilin yayında, 17-ci ildə bir neçə dəfə Bakıda o qədər güclü toz dumanları oldu ki, hətta o yol verilən həddən dəfələrlə, faizlə yox, dəfələrlə çox toz dumanları müşahidə edildi. Sözsüz ki, bunlar da təbiətə də, kənd təsərrüfatına da, əhalinin sağlamlığında öz mənfi təsiri göstərir. Orta Asiyadan deyəsən. Orta Asiyadan da gələ bilirik. Orta Asiyadan bizə az gəlir. Biz adətən Şimali Afrikandan və Ərəbistan yarımadasından gələn, yəni tropik hava kütlələrinin gətirdiyi tozlu hava şəraitidir ki, bunlar da iqlim dəyişimlərinin amilidir. Üstəgəl, burada bir məsələ var ki, həmin iqlim dəyişimlərinin yaratdığı amil özü də iqlimin daha da dəyişməsinə səbəb olur. Yəni, quraqlıq toz əmələ gətirirsə, toz yenidən iqlimin temperaturun qalxmasına səbəb olur.
Bunlar hamısı bir-birinə zəncirvari əlaqədə olan problemlərdir və bu problemlərin birini həll etməklə digərini də qarşısını almaq olar. Ona görə də insanlığın, yəni bəşəriyyətin bir nömrəli vəzifəsi bəlkə də indi ətraf mühitin mühafizəsi olmalıdır. Hətta bir zamanlar belə bir deyim var idi ki, ətraf atom nüvə silahının tətbiqi ətraf mühitin mühafizəsindən daha az zərər verir. Yəni ətraf mühitin mühafizəsi edilməsə, bu bəşəriyyətə daha çox zərər verəcək, nəinki hər hansı bir şəhərin nüvə silahı atmaq. Bu mənada insanlığın, bəşəriyyətin, o cümlədən kütləvi informasiya vasitələrinin də bu məsələləri daha geniş təbliğ eləməyi, yəni təbiətin mühafizə hər bir adamın həyatından başlayır. Hər bir həyatdan başlayır, hər bir evdən başlayır. Özünü kənarda hiss etməməlidir. Yəni, bu elə bir problemdir ki, bayaq dediniz, bunun sərhədi yoxdur. Yəni, atmosferi mühafizə eləmək, mən deyək ki, biz Azərbaycan atmosferi mühafizə eləyə bilmərik. Yaxud digər ölkə öz ölkəsinin atmosferi mühafizə eləyə bilməz. Ümumi işdir. Bəli, ümumi işdir. Üstə gəl su hövzələri. Məsələn, çaylar bir ölkədən o bir ölkəyə keçir, o bir ölkədən o bir ölkəyə keçir, tranzit çaylar. Bunlar hamısı gətirib o ümumi bir dərdə çevirir. Məsələn, deyək, Xəzərin çirklənməsi təkcə bizim problem deyil ki. Xəzər ətrafında 5 ölkə var, hamısının problemidir. Üstə gəl Xəzər axı ətrafında 200 milyona qədər insan yaşayır. Yəni, onun problemi bu 200 milyon insanın probleminə çevrilir gələcəkdə və bunlar hamısı, deyək ki, bu iqlim dəyişmələri, onun fəsadları olan problemlərdir. Məsələyə qayıdaraq, məsələn, ölkəmizdə görülən işlərlə bağlı məsələyə qayıdaraq, istəyərim beynəlxalq tərəfdaşlıq məsələsinə qayıdaq. Biz bilirik ki, Paris sazişi imzalandı və bu sazişə görə ölkələr özlərinə öhdəliklər götürürlər, ümumiyyətlə, karbon qazının atmosferə buraxılması ilə bağlı, yəni onun həddinin müəyyənləşdirilməsi ilə bağlı. Bu məsələ, biz bir qeyd elədik ki, qlobal iqlim dəyişikliyi antropogen fəaliyyət nəticəsində baş verir. Yəni, onun qarşısının alınması da həm də insan fəaliyyətinin nəticəsində mümkün ola bilər. BMT-nin dayanıqlı inkişaf məqsədləri var və biz bilirik ki, dayanıqlı inkişaf məqsədlərinin, səhv edilməsi 13-cü məqsəd ilə iqlim dəyişikliyi ilə bağlıdır və Azərbaycanda da bu məqsədlərin tətbiqi sahəsində komissiyada yaradılıb və xüsusi işlər görülüb və Azərbaycan bəlkə də bu məqsədlərə nail olmada dünya üzrə lider ölkələrdən biridirsə yəqin ki, yanılmarıq. Əgər biz iqlim dəyişikliyini qarşısını almaq istəyirsə, daha doğrusu onu ləngitmək istəyirsə, çünki qarşısını almaq yəqin ki, mümkün deyil və bu ifadə o qədər düzgün işlənmir. Biz bu prosesi ləngitmək istəyiriksə, biz qlobal iqtisadi inkişafın qarşısını alınmırmı? Yoxsa burada bir təzad yaranmırmı? Və necədir vəziyyət? Zənnimcə, yaxşı suala toxunursunuz. Bir balaca haşiyə çıxmaq istəyirəm. Birinci dəfə dünya miqyasında, qlobal miqyasında bu məsələ 1992-ci ildə Rio-de-Janeiro-da dünya yer kürəsi samiti yarandı və o Rio samiti kimi tarixə düşdü və onda bu qlobal ekoloji problemlər gündəmə gəldi, o cümlədən iqlim dəyişməsi. Ancaq bu, ondan sonraki 20-25 il göstərdi ki, təəssüf ki, proses çox mənfi istiqamətdə gedir. Məhz ona görə də 2015-ci ildə Parisdə, deməli, Paris görüşü təşkil olundu. Çünki alimlərin hesablamaları bütün hamısı göstərdi ki, əgər biz yer kürəsini indiki nisbətən insanlar üçün yararlı vəziyyətdə saxlamaq istəyiriksə, deməli, temperatur artımı 2 dərəcəni keçməməlidir. Daha yaxşı olar ki, 1,5 dərəcə qalsın. Çünki bundan artıq keçsə, onda deməli, buzlaqlar əriyir, yerdəki kataklizmalar artıq deməli, bəşəriyyəti bütövlükdə təhlükə altına qoyurlar. Və ona görə də ölkələrin qarşısında BMT tərəfindən məsələ qoyuldu ki, hər ölkə öz deməli, könüllü öhdəliklər götürsün. Yəni, bu karbon qazının, daha doğrusu bu istixana qazlarının qarşısının alınması. Azərbaycan da öhdəlik götürübdür. Düzdür, Azərbaycan kiçik emissiyardır. Azərbaycan dünya emissiyalarının 0,1% qədər, yəni mindən biri qədər təxminən deməli, emissiya edir. Ancaq bu iqlim dəyişməsinin iki istiqaməti var. Biri, deməli, o qlobal iqlim dəyişməsinə mənfi təsirin azaldılmasıdırsa, digəri o baş verən iqlim dəyişməsinə sənin özünün hazırlığındır, adaptasiya deyilir buna. Adaptasiya baxımından Azərbaycan sözsüz ki, bu qlobal deməli, baş verən dəyişmənin təzahürləri Azərbaycana mənfi təsir göstərir. Azərbaycanın bir neçə sektoru bu cəhətdən deməli, çox həssas sektorlardır. Su sektoru Azərbaycanın çox həssasdır. Bilirsiniz ki, Azərbaycanın 60-70% su deməli, Azərbaycandan kənarda formalaşır, Azərbaycana gəlir. Azərbaycanın kənd təsərrüfatı sektoru çox həssas bir və nəhayət Azərbaycanın bu sahil yanı ərazilər, çünki məsələn Xəzərin qalxması, inməsi, bu da deməli, o sahil yanı ərazilərə təsir göstərir. Bu hamısı Azərbaycanın deməli,
müəyyən addımlar atmasını qarşısına qoyur. Belə bir deyim var, deyirlər ki, bütün qlobal məsələlərin həlli lokaldır. Çünki hər şey deməli yerlərdə həll olunur, insanlar həll edirlər. Burada siz yaxşı sual qoydunuz ki, o iqtisadi inkişaf və ekologiya sayəsi. Mən rəqəmlərə baxdım, yəni bu verilişə gəlməkdən qabaq. Deməli, təxmini hesablamalar göstərir ki, o minilliyin rəqəmlərinə çatmaq üçün, o 30-cu ilə kimi, bəşəriyyətə təxminən 5-7 trilyon dollar vəsait lazımdır. 5-7 trilyon. Əgər iqlim dəyişməsinin qarşısını almaq üçün bu, yəni 30-cu ilə kimi, təxminən tələb olunan rəqəm ardası 4-5 milyard trilyon həcmindədir. Maraqlı rəqəmlər nədir? Maraqlı rəqəmlər budur ki, 10 aparıcı dünya şirkətlərinin illik gəliri, yalnız onunun, yəni o birisilədən söhbət getmir. Bunların illik gəliri təxminən 2 trilyondur. Bu, dünyada aparıcı ölkələrin, imkanı olan ölkələrin fondları var. Məsələn, neft fondu. Norveç dövlətinin neft fondunda 1 trilyon pul toplanıbdır. Yəni, dünyada vəsaitlər var bu problemləri həll eləmək üçün. Söhbət yalnız və yalnız siyasi iradədən gedir. Təəssüf ki, bu siyasi iradə məsələsində təəssüf ki, dövlətlər razılığa gələ bilmirlər. Çünki inkişaf etmiş dövlətlər var və inkişafda olan dövlətlər var. İnkişaf etmiş dövlətlər Amerika Birləşmiş Ştatları və Qərbi Avropa bu dövlətlər ki, vaxtı ilə bunlar necə deyirlər, kömürdən istifadə ediblər, o istixana qazlarını buraxıblar və artıq onlar bu indiki səviyyə çatıblar gəlib. İndi inkişaf edən dövlətlər və söhbət əsasən böyük dövlətlərdən gedir. Çindir, Braziliyadır, Hindistandır. Bunlar indi inkişaf edirlər. Məsələn, Çində əsas yanacaq mənbəyi kömürdür. Siz əgər Pekində olubsunuzsa da, kimsə olub, Pekində heç vaxtı siz səmanı görmürsünüz. Çünki günorta vaxtı deməli günəşin qabağını kəsir, axşam vaxtı ulduzlar görmürsünüz. Ümumiyyətlə, səma görsənmir. Niyə? Çünki kömürdən istifadə edirlər. Və indi bu inkişafda olan ölkələrdə bunlar deyirlər ki, siz vaxtı ilə bu səmanı körlüyübsünüz, ətraf mühiti, indi biz də, siz öz payınızı azaldın, qoy biz də inkişaf edək. Bu, yəni, bu mübahisələrin bir istiqamətidir. O normativlərə uyğun istehsal sahəsini qurmaqda kifayət qədər vəsait. Bəli, bəli, çox böyük vəsait tələb olunur. Təəssüf ki, bu axırıncı, bilirsiniz ki, bu əvvəl Çilidə keçirilməkdir, sonra Madridə keçirilirlər, bu axırıncı deməli iqlim dəyişməsi. Təəssüf ki, razılıq əldə olunmadı. Çünki o bəlkü mübahisələrdən əlavə bəzi dövlətlər, Amerika Birləşmiş Ştatları ilk növbədə, təəssüf ki, onların indiki rəhbərliyi niyəsə hesab edir ki, o siz bəyək dediyiniz kimi, bu siklik bir dəyişikliklərdir və ona görə də çox vacib deyil. Ancaq ümidlər var ki, hər halda bu təhlükə olanda, bilirsiniz, mən bu nəyə bənzədərdim? O Titanic kinosunda yadınızda da Titanic batır, ancaq orada hələ musiqi də çalır kimsə, kimləsə kart oynayır və s. və s. Biz də hamımız elə bir yer kürəsində bir kataliktik bir mənzərə yaratmaq istəməzdim, ancaq təxminən onun kimidir. Kimsə haradasa istehsal edir, pul qazanır, mübahisələr gedir, müharibələr gedir, ancaq biz hamımız bir qayıqdayıq. Yəni, bax, bunu unutmayaq. Amma planetin özünü qoruma instinkti də var və təəssüf ki, bəzi hallarda biz görmüşük, tarixin müxtəlif periodlarında bu bəşəriyyət üçün heç də yaxşı vəd eləmir. Məhrəm müəllim, biz artıq qeyd elədiyi dünyada bəzi ölkələr bu məsələdən həm də siyasi bir alət, siyasi təsir vasitəsi kimi istifadə etməyə çalışırlar. Bəlkə bu razılığın və qlobal razılığın bu sahədə əldə olunmamasında həm də bu amil rol oynayır. Yoxsa ümumiyyətlə bu razılığa gəlmək mümkün Çox çətin sualdır, amma hər halda təhlil eləyək də. Deməli, əgər biz götürsək ki, o Çingiz müəllim dediyi kimi, inkişaf eləmiş ölkələr və inkişaf eləməkdə olan ölkələr, əlbəttə bu ölkələr arasında biz deyə bilərik ki, elə bunlar da düz deyir. Bunlar da düz deyir. Bəli, çünki Çinə deyəndə ki, sən o özündə istixana qazları, istili effekti yaradan qazları azalt, Çin də deyir ki, niyə bəyəm? Mən özümdə inkişaf eləmək istəyirəm. Sənin hər bir ailən Amerikaya deyir. Sənin hər bir ailən ayda 10 min kilovat saat elektrik enerjisi sərf eləyir. Yaxşı yaşamaq üçün. Mənimsə əhalim cəmi 250-300 kilovat. Yəni ki, mən sənə çatmalıyam, çatmalıyam. O necə çatıram və s. o başqa məsələ. Və deyir ki, əgər sən istəyirsən ki, bu qlobal məsələyə biz hamımız birgə yanaşaq və istili effekti yaradan qazları azaldaq, onda siz o qazandığınız pulların hansın ki cürbədür variantlarda qazanılıb, o pullardan xərcləyin, bizlə səviyyəmiz deməli bərabərləşsin. Ya siz öz səviyyəmizi biraz aşağı salın,
belə çox sərfiyyatımızı azaldır. Müəyyən bir norma daxilində olsun bu inkişaf və biz də o norma səviyyəsinə çataq, onda yəqin ki, bu qlobal məsələləri həll edə bilərik. Bugün çox çətindir demək ki, bilirsən, razılığa gəlmək. Mən yadıma gəlir, Kyoto protokolu qəbul olunanda inkişaf eləmiş ölkələr hamısı təxminən 5,2% öz ölkələrində və ümumiyyətlə dünyada azaltmaq niyyətində idilər. 11-ci il gələndə Kanada gördü ki, yox, götürdüyü öhdəliyi yerinə yetirə bilmir. Protokoldan çıxdı. Bəli, məcbur oldu, protokoldan çıxdı. Amma bununla bərabər yəqin ki, bəşəriyyət əvvəl-axır bir qayda yaradıb, birgə əmək sərf edərək bu məsələnin həllində yəqin ki, müəyyən irəliləşlər biz gözləyirik. Təşəkkür edirəm. İstəyirəm auditoriya suallara keçid alaq. Çünki kifayət qədər maraqlı mövzudur və düşünürəm ki, suallar da olmamış deyil. Buyurun. Hər kəs salamlayıram. Belə bir sualım var idi ki, sizcə Xəzər dənizinin çirklənməsi də qlobal iqlim dəyişikliyi nəticəsi sayıla bilərmi? Və dənizin ekoloji vəziyyəti ilə bağlı durumu necə qiymətləndirmək olar? Əslində, belə danışaq ki, Xəzər dənizinin çirklənməsi sırf insanların, yəni antropogen təsirlərlə bağlı olan bir məsələdir. Əlbəttə ki, bu bütün sahil yanı ölkələri narahat edən bir məsələdir. Başqa bir məsələ Xəzər dənizinin səviyyəsinin tərəddüdləri və Xəzər dənizinin səviyyəsi aşağı indikcə əlbəttə ki, orada toplanan ona olan deməli təsirlər bununla daha da artır. Xəzər dənizinin tərəddüdləri və iqlim faktorunun burada olması, bilirsiniz, fikirlər çox fərqlidir və Milli Elmlər Akademiyasında bu sahədə müəyyən bir araşdırmalar aparılır. Bilirsiniz, mənim yadımdadır ki, iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına dair birinci ölkənin birinci milli məlumatı 2000-ci ildə xatırlanmışdı və həmin məlumatda Xəzər dənizinin səviyyəsinə dair ilkin proqnoz verilmişdi və yaxın 10-12-lərdə onun qalxma ehtimalı irəli sürülmüşdü. Lakin, necə deyərlər, həqiqət onu göstərir ki, son 10-12-lərdə Xəzər dənizinin səviyyəsi aşağı inir və əksinə deməli, proseslər baş verir. Ona görə səviyyəyə təsir edən amillər müxtəlifdir və bir mənalı bu suala cavab vermək təsirlər olsun ki, hələ ki mümkün deyil. Buyurun, amma çirklənmə məsələsində burada həm də o karbohidrogen yataqlarının yəni işlənməsi məsələsi də var. Orada bilirik ki, ən müasir texnologiyalar istifadə olunur, yəni standartlar tətbiq olunur və orada tullantıların atılmasından bəlkə də hazırda söz gedə bilməz. Buyurun, əlavəniz varsa. Xəzər dənizinin səviyyəsinin tərəddüd məsələsində 3 amil nəzərə alınır. Onlardan biri insan təsərrüfat fəaliyyətidir ki, bu Volqa çayı bilirsiniz ki, Xəzəri ən çox qidalandıran su mənbəyidir. Onun üzərində su anbarlarının, özü də kaskad şəklində su anbarlarının tikilməsi müəyyən qədər suyun gəlməsini azaldır. İkinci amil suvarmada istifadə olunması, bu da bir amildir. İkinci amil Xəzərin dibində gedən tektonik proseslərdir və bu da geomorfoloqların irəli sürdüyü bir prosesdir ki, Xəzər Alp-Himalay geosinklinalına daxildir. Yəni, burada qalxmalar, enmələr daimi olur. Bu qalxmalar, enmələr geomorfoloqların fikirləridir ki, qalxanda Xəzərin dibi suyun səviyyəsi qalxır, enəndə təbii olaraq inir. Üçüncü amil həmişə iqlim amili götürülüb. Lab əvvəldən Xəzər öyrənilənlən üçüncü amil iqlim amili götürülüb və burada da söhbət gedir Şərqi Avropa düzənliyi ərazisində yağıntıların azalmasından. Yağıntıların azalması təbii ki, Xəzərə gələn suyun miqdarını azaldır. Lakin burada bir məsələn qeyd edin ki, Umayrə xanım düz dedi, 80-ci illərin əvvəllərində proqnozlar, xüsusən Rusiya İlmlər Akademiyası tərəfindən verilən proqnozlar bir qədər başqa idi. Lakin bizim akademiyadan, akademik Ramiz Məhmədovun verdiyi proqnoza görə Xəzərin səviyyəsi təqribən 98-ci ilə qədər qalxmalı idi, ondan sonra inməli idi. Həmin proqnoz özünü doğrultdu və bu günlə doğrulur ki, bəli, 98-ci ilə qədər Xəzər bir qədər qalxdı və indi tədricən təqribən 10 il ərzində haradasa 98 cm, bəzi məlumatlar görə 1 metrə qədər aşağı inib. Və bu Xəzərin ümumiyyətlə də götürəndə hələ 1963-cü ildə belə bir atlas buraxırıb, Azərbaycan İSR-in atlası. Bəlkə də haradasa, kitabxanalarda var. Həmin atlasda... Məndə də var. Bəli, bəli, bu
olmalıdır çox adamda. Həmin atlasda deməli başlayır bizim eramızdan əvvəl 60-cı ilə qədər Xəzərin tərəddüdləri. Hətta orada o qədər belə baxanda, o qrafikaya baxanda görürsən ki, doğrudan da Xəzər daim tərəddüd eləyir. Ya, onun üçün məsələ mümkündür. Bəli. İkinci Xəzərin çişlənməsinə gələndə, Xəzərin çişlənməsində əsas amil həmişə antropogen amil olur. Antropogen amil, yəni xüsusən deməli, çoxlu miqdarda təmizlənməmiş su kütlələrinin Xəzərə atılması, üstəgəl karbohidrogen yataqlarının istismar edilməsində köhnə texnologiyalar. Nasir dövrdə bunun, yəni istər-istəməz neft çıxarılırsa, onun müəyyən hissəsi Xəzərə gedir. Bir litr neft təqribən 12 kvadrat metrlik bir sahənin üzərində bir lay əmələ gətirir. Demək, 12 kvadrat metrlik layın altına oksigen keçmir. Oksijen keçmirsə, orada üzvanın məhv olacaq. İndi söhbət burada bir litrdən getmir, tonlardan gedir. Ona görə də bu məsələdə, yəni Xəzər məsələsinin çişlənməsində bütün qüvvələr, yəni neft çıxaran bütün ölkələr burada əl-ələ verib, həmin yeni texnologiyalar vasitəsilə Xəzəri qorunmalıdır. Təbii ki, Xəzərin çişlənməsi böyük problemdir. Əgər cəzə verərsinizsə, bu minilliyin məqsədlərindən danışdınız, dayanıqlı məqsədlərdən daha doğrusu. Orada 12-ci məqsəd var, deməli, məsuliyyətli istehlak və istehsal. Bax, bu istehsalı indi kənara qoyaq, onu Məram əlində qeyd elədi. İstehlaka gələndə bu çox vacibdir ki, bu məişət tullantılarının miqdarı azalsın. Yəni, biz çimərliyə gedəndə və çimərliyə getməndə sahil, yəni zonada yaşayan insanlar, ümumiyyətlə, Azərbaycan üçün bu problemlərdən biri olaraq qalır hələ ki. Bakıda bu təmin şəhərin vasitəsilə, bu zavodun tikilməsi vasitəsilə çox böyük o problem həll olundu. Yadıca gəlirsə, bir neçə ilə bundan qabaq Bakının üstünü deməli o tüsü alırdı. İndi bu həll olunub qismən. Ancaq məişət tullantıları ilə Azərbaycanda problem qalır. Bə, o sahədir ki, burada dövlət, ictimaiyyət, özəl qurumlar və mediada çox böyük rol oynaya bilər. Çünki hələ ki, İnsanlar təəssüf ki, evdə, görürsünüz ki, maşın gedir, adicə Bakını götürək. Görürsünüz, çox bağlı maşındır, maşının pəncərəsindən ya su putulkası deməli, plasmas, ya görürsünüz ki, aslında meyvənin atlar. Yəni, bu uyğunsuzluğu götürmək lazımdır aradan. İnsanların o həyat səviyyəsindən, yəni maddi səviyyəsindən, onların deməli şuur səviyyəsini uyğunlaşdırmaq üçün. Çünki bu şuur mədəniyyəti, bəli, bu mədəni bir prosesdir. Həmin o qeyd etdiyiniz çimərlik zonalarında həm də sahibkarlıq subyektlərinin fəaliyyətlərində də son illərə qədər müəyyən məsələlərin həllini tapmasını gözləyirdi və son illərdə bununla bağlı kifayət qədər işlər görülür, məsələn, təmizlənmə baxımından. Tamamilə düzgün qeyd etdiniz. Burada qeyd etmək lazımdır ki, əsas çirklənmə Xəzər dənizinin çirklənməsinə səbəb olan Volqa çayı ilə gətirilən çirkləndirici maddələrdir. Yəni, bu, hamıya məlum olan bir məsələdir. Amma buna baxmayaraq, əlbəttə ki, Salyanı ərazilərdə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən mütəmadi olaraq monitorinqlar aparılır. Çirkləndirici deməli, o mənbələr müəyyən olunub və qanun çərçivəsində necə deyərlər, sanksiyalar, lazım olan tədbirlər, yəni görülür ki, tullantıların birbaşa dənizə adılmasına deməli, qarşısını almaq istiqamətində deməli, Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən işlər görülür. Növbəti suala keçin. Hər kəsə salam. Belə bir sualım olacaq. Bildiyimiz kimi, ötənin Nəsimi ilə elan olunub. Nəsimi ilə tövbə olaraq Mirban xanım Əliyevanın təşəbbüsü ilə 650 min ağac əkilib. Bu ağacların əkilməsi, paytaxtın havasının təmizlənməsinə, oksigenin tənzimlənməsinə və iqlim istiləşmənin qarşısını almağına necə köməkliyə edə bilər? Rəsmi nümayəndə cavab verməzdən əvvəl istəyərdim paritetin qorunması üçün Məhərəm Məhərəm əvvəl bir müstəqil ekspertin fikrini öyrənək. Bu yaşıllıq insanların ağciyərləridir, yəni təbiətin ağciyəridir və biz də həmin o yaşıllıqlardan, meşələrdən deməli, ayrılan oksigenin hesabına deməli, nəfəs alırıq. Düzdür, mən deməzdim ki, tamamilə ən çox oksigen buraxan okeanlardır. Amma hər bir zərrə yaşıllıqda insanın deməli, həyatı vardır. Ona görə də bu yaşıllıqları qorumaq, onları genişləndirmək, ağac əkmək və s. bunlar böyük bir, deməli, deyim ki, iqlim dəyişmələrin təsirinin yumşaldılması sayəsində hər halda ən aktiv fəaliyyətlərdən biridir. Ən aktiv fəaliyyət həm də miqyas səhv etmirəmsə ən böyüklərdən biridir. Yəni, eyni vaxtda 650 min ağacın əkilməsi. 650 min ağacın əkilməsi bu, deməli, ilkin 5 il ərzində hər il
bir ağacın 4 kilogram karbon qazının udulması ilə nəticələnir. Təsəvvürə gətirin, indi 650 minə vurun. Bu təxminən 2,6 min ton karbon qazının azaldılması deməkdir. Və sahələr genişləndikcə, meşələr artdıqca bu deməli karbon qazının udulması da çoxalır. 5-dən yuxarı 20 yaşına qədər hardasa alimlərin dediyinə görə 6-7,5 kiloqram hər ağac udur. 20 yaşından sonra isə 21,5 kiloqrama qədər ağacların udma karbon qazının udma qabiliyyəti vardır. Bu mənada biz, baxın, paradoks, bayaq, hörmətli Umara xanım necə dedi, dedi ki, Avstraliyada yanğınlar bu iqlim dəyişmələrinin təsirinin nəticələrindən biridir. Çünki quraqlıq və yüksək temperaturun günlər müddəti uzanıb. Və digər tərəfdən biz Braziliyanın meşələrini götürək, harada ki 70-ci ildən başlayaraq onların qırılma, mütəmadi olaraq qırılması, ildə 3-5 milyon kvadrat kilometrlərlə meşələrin qırılması bizim bu insan fəaliyyətinin nəticəsidir. Təsəvvür edin, milyonlarla hektarın qırılması bu iqlim dəyişmələrinə olan təsir deyilmi? Yəni, ağaclar qırılıb, karbon qazının udulması dayanıb və oksigenin buraxılması da yoxdur. Bu da bizim, deməli, ən insanın belə mənfi fəaliyyətinin nəticəsidir. Əlavə olaraq qeyd etmək istərdim ki, həqiqətən də bu ilin miqyaslı aksiyada ölkənin demək olar ki, bütün qurumları iştirak etdi, bütün dövlət qurumları, eyni zamanda ictimai xadimlər, məktəblilər və ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın bu təşəbbüsü, belə deyək, 2019-cu ilin önəmli hadisələr siyahısında öz yerini tapdı. Yəni, elmi əsaslı, mühüm ekoloji hadisə buna biz deyə bilərik. Bəli, bu, biz bunu belə deyərik. Bu da Azərbaycanın, belə deyək, istilik effekti yaradan qazların azaldılmasında öz töhfəsi kimi qiymətləndirilə bilər. Və bunun digər bir tərəfi var. Bilirsiniz, Abşeron yarımadasında belə deyək, yaşıllıqlar çox azdır və hamımız bunu biz çox gözəl bilirik və onların... Xüsusən də yay dövründə temperaturun bir qədər aşağı enməsinə də öz xidməti var. Məsəl üçün, biz əgər temperaturu müxtəlif məkanlarda ölçülər aparsaq, yaşılıq olan ərazilərdə temperatur fərqi ardasa 4-5 dərəcə təşkil edir. Buna görə xüsusən də iri... Aşağı olur. Buna görə də xüsusən də iri şəhərlərdə, baxın, belə yaşıl zolaqların, yaşıl zonaların, parkların çox olması həm də iqlim dəyişmələrinin mənfi təsirlərinin, yəni insana ola biləcək, insan səhhətinə ola biləcək mənfi təsirlərin azaldılmasında böyük əhəmiyyəti var. Növbəti sualım. Teleradio Akademiyasının məzunu Fidan Bağırova. Burada söyləndi ki, yaşıllığın hər zərrəsində həyat var. Ancaq bizim işğal olunmuş ərazilərimizdə ermənilər bilərək yanğınlar törədirlər və həmin ərazilərin flora faunasını məhv eləyirlər. Bəs bu kimi hallara qarşı mübarizə aparmaq üçün beynəlxalq səviyyədə hansı konvensiyalar mövcuddur? Çox sağ olun. Və o konvensiyalar da təəssüf ki, yalnız tövsiyə xarakterlidir. Orada bir administrativ yoxdur. Konvensiyaların belə bir qaydası var. Ölkə konvensiya qoşulursa, gərək o konvensiyanın deməli şərtlərini yerinə yetirsin. Məsələ, Fərat su hövzələri üzrə konvensiya var. Azərbaycan o konvensiya qoşulub. Məsələ, bizim qonşu dövlətlər hələ qoşulmuyublar. Məhz ona görə ki, Azərbaycan necə deyilir, downstream, yəni suyun axarının aşağı hissəsindədir. İndi sözsüz ki, bu böyük problemdir. Xanım verən sual böyük problemdir. Təəssüf ki, bu artıq, yəni, ekoloqların səviyyəsində olan problem deyil. Bu, daha çox siyasi müstəvidə olan problemdir. Nə eləyək? Təəssüf ki, bax, bu reallıqdır, bu faktdır, biz bundan qarşılaşırıq. Əgər BMT-nin yəni 4 qətnaməsi yerinə yetirilmirsə, onda biz nə danışaq? Digər konvensiyalarına. Təşəkkür. Buyurun. Əvvəlcə, hər kəsə salam. Global iqlim dəyişikləri insan həyatına da ciddi təhlükə törədir də. Bəs bütün dünya ölkələri bu məsələni toplaşıb həllini tapa bilmirlərmi? Bu məsələyə bəli. Toplaşırlar, amma tapa bilmirlər. Bu yaxınlarda elə toplaşdılar. İspaniyada iqlim dəyişmələri ilə tərəflər konferansının
konferansı keçirildi və orada həmin məsələlərlə bağlı, Paris razılaşması ilə bağlı götürülən öhdəliklərin yerinə yetirilməsi və s. məsələlərinə baxılmışdır. Artıq Paris razılaşmasından 5 il keçib, biz də görürük ki, bilirsiniz, ölkələrdə tamamilə fərqli münasibətlər var. Götürək inkişaf eləmiş Avropa ölkələrini və onların şərq qonşularını. Polşadır, Albaniyadır. Bunlar inkişaf eləmək üçün, hələ onlar bizdən inkişaf eləmiş ölkələr sayılır. İnkişaf eləmək üçün, elektrik enerjisini hasil eləmək üçün, deməli, axırıncı 3-4 ildir daha çox kömürdən istifadəyə keçiblər. Kömürdən istifadə isə bu, deməli, qlobal iqlim dəyişmələrinin təsirin ən böyük təsavvürlərindən biridir. Çünki kömürün yandırılması ilə karbon qazının miqdarının deməli, artması düz mütənasib kəmiyyətdir təbii qazdan fərqli olaraq. Bir sıra ölkələr, o cümlədən Azərbaycan, bu razılaşma ilə bağlı öz götürdüyü öhdəlikləri yerinə yetirmək arzusundadır və biz onun təzahürünü görürük. Həqiqətən də elə götürək Sokarı, orada görülmüş tədbirlər, deməli, həm Xəzər dənizin çirkləndirilməsi ilə bağlı, həm də atmosferə atılan, deməli, səmt qazlarının utilizə edilməsi ilə bağlı böyük işlər görülür. Yəni, baxmayaraq ki, biz qeyd etdiyimiz dünya səviyyəsində atmosferə atılan o tullantıların həcmi baxımından Azərbaycan heç də ilk nə də orta sıralarda deyil. Biz 67-ci yerdəyik atılmaların miqdarına görə. Lakin öz üzərinə düşən öhdəliklər bir mənalı surətdə yerinə yetirilir. Belə aydınlar. Lakin müstəqilliyin ilk illərində vəziyyət tamamilə başqa idi. Biz bunun şahid əlavə yazmaq idi. Mən əlavə eləmək istəyirəm. Çünki Azərbaycan eyni zamanda bir çox beynəlxalq konvensiyalara qoşulubdur və biz o konvensiyaların çərçivəsində Azərbaycan hökumətindən və Azərbaycan hökumətini təmsil edən qurumlarla Ekologiya və Təbii Sərvətlər Nazirliyi bizim əsas partnördür. Ancaq digər qurumlar SOKAR, Dövlət Neft Şirkəti, Kənd Təsərrüfatı Nazirliyi, Nəqliyyat, Rabitə və Kommunikasiya Nazirliyi və digər nazirlərinin biz layihələr həyata keçiririk və o layihələr iqlim dəyişməsinin hər iki istiqamətini əhatə edir. Həm, deməli, iqlim dəyişməsinin mitigasiya, yəni Azərbaycanın özünün mənfi təsirinin azaldılması, eyni zamanda adaptasiya, yəni uyğunlaşma layihələrində biz həyata keçiririk və o layihələrin çərçivəsində uğurlar var müəyyən. Yəni, orada, deməli, həm o meşə zolaqlarının meşələrin salınması, otlaqların müdafiə olunması, həm də mən bəyat qeyd elədim ki, ölkə konvensiya qoşulanda öhdəlik götürür. Azərbaycan da iqlim dəyişmələri üzrə BMT-nin çərçivə konvensiyasına qoşulanda öhdəlik götürüb ki, milli hesabatlar hazırlayacaq. Və biz Ekologiya və Təbii Sərvətlər Nazirliyindən birgə 4 ildən bir Azərbaycanın milli hesabatını hazırlayırıq. Hal-hazırda o milli hesabat hazırlanmaq üzrədir və 20-ci ilin axırında o hesabat konvensiyanın katibliyinə təqdim olunacaq. Səhv etmirəm, siz dayanıqlı inkişaf məqsədləri üzrədir milli hesabatlar hazırlanır. Tamamilə doğrudur. O komissiyadır. Bəli, həmin komissiyadır. Və son sualı da alaq Hacı Toyradan. Amin Məmmədov, Azərbaycan Texniki Universiteti. Bildiyimiz kimi, dünyanın böyük dövlətləri Kyoto sazişini tərk etdi. Sizcə bunun səbəbləri nələr idi? Fərdi maraqlar, qlobal maraqlar üstələdi? Təbii, yəni burada hər bir ölkənin öz missiyası var. Hər inkişaf etmiş ölkələr bayaq da bundan söhbət etdi ki, o istehsallarını azaltmaq istəmirlər. Atmosferə atılan qazların miqdarını azaltmaq üçün ilk növbədə istehsal müəyyən qədər azaldılmalıdır. Onlar da öz fikirlərini deyirlər ki, biz əhalinin yaxşı həyat səviyyəsini təmin etməliyik. Lakin burada bayaq da söhbət gedir. Söhbət ondan gedir ki, ölkələr arasında qeyri-bərabərlik, təbəqələşmə həddin artıq çoxdur. Və ona görə də, məsələn, deyək ki, ABŞ kimi, deyək ki, Qərbi Avropa ölkələri, bunlar heç vədə öz maraqlarını qoyub, qlobal maraqları düşünmürlər. Və düşünmək də istəmir. Düşünürlər, yəqin ki, onlar heç də ağılsız adamlar deyirlər. Lakin fikirləşirlər ki, hələ ki, biz öz həyat səviyyəmizi yaxşılaşdıraq, gələcəyə də baxarıq. Və bir fikir də var, bayaq da bu fikir səsləndi. Artıq bir sıra alimlər var ki, onlar istiləşmə yox, soyuqlaşmadan söhbət gedir. Yəni, bu iqlimin istiləşməsi hələ bütün elmi ictimaiyyət tərəfindən tam qəbul edilməyib. Bəzi görkəmli alimlər də var ki, bunlar soyuqlaşmadan da söhbət edirlər ki, əksində soyuqlaşma gedir. Lakin burada bir məsələ var ki, məsələn, buzlaqların, həm Qrenlandiya buzlaqlarının, Artika buzlaqlarının, Antarktida buzlaqlarının
gözə görünən miqdarda əriməsi. Bu özü bir sıra fəsadlara səbəb olacaq. Lakin, yenə də deyirəm, o ölkələr ki, iqlimin istiləşməsinin qarşısını almaq üçün daha çox imkana malikdirlər, onlar bu məsələdə, belə deyək də, çox laqeyd münasibət bəsləyirlər. Və o laqeydlikdən də onlar bir-birinin ardınca bu və bu kimi konvensiyalardan çıxırlar. Baxın, biz söhbət əsnasında məsələnin səbəblərinə toxunduq, məsələnin qlobal səviyyədə yarada biləcək təhlükələrə toxunduq. Eyni zamanda bu prosesin sürətinin azaldılması üçün görülə biləcək işlərdən, yəni siyasi iradədən toxunduq. Lakin burada bir komponent qaldı. O komponent bizim hər birimizin üzərinə düşən öhdəliklərdən ibarətdir, vəzifələrdən ibarətdir. Biz hər bir vətəndaş, hər bir planet sakini öz üzərinə nə düşür və nə etməli bir mütəxəssis kimi verilişin sonunda sizin fikirləriniz maraqlı olardır. İcazə verirsiniz, sir. Mən bəyək dedim, 12-ci məsuliyyətli istehlak çox vacibdir və mən elə gəlir ki, bu sahədə dövlət, özəl qurumlar, ictimaiyyət, media qurumları çox böyük fəaliyyət göstərə bilərlər, birgə fəaliyyət göstərə bilərlər. Məsələn, mən öz yaxınlarımızın evinə gedirik, qonaq gedirik, görürsünüz ki, bütün otaqlarda ışıq yanır. Azərbaycanda yalnız və yalnız adicə ışığı söndürmək, lazım olmayan otaqlarda ışığı söndürmək hesabına təxmini hesablamalara görə mən deyirəm, 10-20%-ə qədər elektrik enerjisinə qaynaq edilir. Bu bizim üçün adi görünə bilər, amma bunun... Ona görə, məsələn, belə bir ideya gəldi bizim öz aramızda müzakirəyəndə, bölüşürəm, sizlə bəlkəm siz həyata keçirəsiniz. Məsələn, televiziya kanallarında hər təxminən yarım saatdan 20 dəqiqdən bir reklam gedir. Hər bir reklamın əvvəlində 2-3 saniyə, bəlkə bir rolik hazırlayasınız. Məsələ, evdə lazım olmayan ışıqları söndürün. 2-3 saniyə, əvvəldə 2-3 saniyə sonra. Çünki bu öz-özlüyündə enerji səmərəliyini Azərbaycanda çox yüksək səviyyə qaldırır. Və burada istəyirəm bir balaca da fərq qoyaq, çünki Amerika Birləşmiş Ştatları son dövrdə mənfi mövqə tutubdu iqlim dəyişməsində. Qərbi Avropaya gələndə, bunu qeyd eləmək lazım ki, Qərbi Avropa çox böyük önəm verir buna və Qərbi Avropa dövlətləri bu sahədə həm maliyyə yardımı ayrılırlar, həm də onlar bu sahədə özləri də çox böyük öhdəliklər götürürlər. Məsələn, BMT bütün dünya miqyasında bütün BMT qurumları artıq öz bütün tədbirlərində plastik butulkalardan və plastik bir dəfəlik paketlərdən imtina ediblər, yəni çəngər, bıçaq və s. Heç bir tədbirdə dünyanın heç bir yerində, istəyir Afrika olsun, Latin Amerika, Azərbaycan, biz istifadə eləmək. Avropa marketlərini də biz görürük. Bəli, 2020-ci ildə onlar ümumiyyətlə, deməli, marketlərdə plastikdən, deməli, tamamilə imtina edirlər. Ona görə, onlar bu sahədə lizirlər, üstəlik də qlobal fondlar var, ekoloji fondlar var, onlara da ən çox maliyyə yardımı göstərən də Avropa dövlətlərdir. Ona görə, mən istəyirəm ki, burada bir az aydınlıq olsun ki, Qərbi Avropa dövlətləri bu sahədə çox böyük adımlar atırlar. Sözsüz ki, orada da mücrübəcir dairələr var, orada da mənfi dairələr var, başqa mənfi istiqamətləri götürənlər var. Ancaq bütövlükdə götürəndə Amerika Birləşmiş Ştatlarından Qərbi Avropa mövqeyində fərq var. Əlavəsi olanı? Bilirsiniz, iqlim dəyişmələrindən artıq 20 ildir ki, danışılır. Və biz bunu etiraf etməliyik ki, iqlim artıq dəyişib və bu faktor. Azərbaycanda aparılan araşdırmalar görsədir ki, Respublikanın dağlıq və dağətəyi rayonlarında şaxtalı günlərin sayı azalıb, qarlı günlərin sayı azalıb, o nə deməkdir? Dağçaylarımızı qidalandıran qar ehtiyatları azalıb. Və Azərbaycan üçün iqlim dəyişmələri ilə bağlı risklər daha çox su ehtiyatlarının azalması ilə bağlıdır. Və biz əlbəttə ki, bu məsələyə çox ciddi yanaşmalıyıq və artıq məqamıdır ki, biz daha çox uyğunlaşma, yəni dəyişən iqlimə uyğunlaşma tədbirlərdən, adaptasiyadan danışaq və ciddi tədbirlərin həyata keçirilməsi artıq günün tələbidir. Bilirsiniz, və həqiqətən də çox düzgün qeyd etdi Çingiz müəllim və siz, insanlar, hər birimiz öz töhfəmizi verə bilərik. Ən azı su ehtiyatlarına qənaiyyətlə, qayğı ilə yanaşma ilə. Çünki biz çox gözəl bilirik ki, içməli sudan məişətdə texniki, deməli, hansısa bir problemləri ödəmək üçün istifadə olunur və s. Belə bir xalların qarşısı alınmalıdır və su ehtiyatlarımıza biz çox həssaslıqla yanaşmalıyıq. Təşəkkür edirəm, vaxtları sözləmizə gəldiyinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədir. Thank you.